qurumundan ali və orta ixtisas təhsili məktəblərinə tələbə qəbulu dövlətin təhsil sahəsində siyasətinin strateji istiqamətlərindən biridir. Bu işi 25 ili tələbə qəbulu dövlət komissiyası aparır Məktəbləşmiş Qaydada təhsilçiliyi ilə. Bu proses necə başlandı? Şərtişələr kimlər oldu? Misalımızı oradan başlayaq. Bu barədə indi bilirsiniz ki, uğurlu bir işin müəllif olmaq istəyənlər, sahib olmaq istəyənlər çox olur. Bundan işim yoxdur. Amma təbii ki, birinci olaraq ideya doğulur. Bu ideyanın təşəbbüskarının kim olduğunu indi söyləmək mənə çətindir. Çünki biz dostlar, rəhmətli Əfvaz Elçi bəy, Firudin Cəlilov, mən və digər dostlarımız bir yerə toplaşanda hər zaman Azərbaycandakı təhsilin və xüsusilə tələbə qəbulundakı vəziyyətin ağırlığından şikayətlənib müzakirələr aparmışıq. Ona görə indi mənim yadımda deyir ki, bu ilk təşəbbüs kim tərəfindən irəli sürülüb. Amma mənim Türkiyənin Ankara şəhərinə getməyim və bu sistemi öyrənməyim o zaman Başnazirin humanitar məsələlər üzrə müavini vəzifəsində çalışan Firudin Cəlilovun təşəbbüsündən olub. Düzdür, Firudin müəllim deyir ki, bu sistemi ilk dəfə mən tətbiq eləmişəm, bunun bir əsası yoxdur. Bizim 1992-ci ildə Türkiyənin ali məktəblərində təhsil almaq üçün göndərdiyimiz tələbələr üçün tətbiq elədiyimiz imtihan forması test sistemi deyildir. Sadəcə olaraq biz uşaqlara testlər payladıq, onlar cavablandırdı, sonra müəllimlər onu yoxlayıb qiymətləndirdi. Test sistemi, sistem olaraq biz onu Azərbaycan ali məktəblərinə qəbul zamanı tətbiq eləyə bildik. Bunun üçün isə vaxt lazım idi. Birdən-birə bu işi görmək mümkün deyildi. Və o zaman Həfəz İlçi bəyin fərmanıyla tələbə qəbulu dövlət komissiyası yaradılıb, mən ora sədr təyin olunanda mən prezidentdə açıq şəkildə dedim ki, bunun üçün ən azı 3-4 ay vaxt tələb olunur. Beləliklə qəbul imtihanlarını ləngitdik və qəbul imtihanları noyabr ayının 15-də keçirildi. Heç kəs inanmırdı ki, heç bir təcrübə olmadan balaca bir ölkə bu sistemə keçə bilər. Rusiya kimi böyük bir dövlət 6 ildən sonra yalnız bir akademiyalarında sınaq üçün pilot olaraq bu imtihanlara keçə bildi. Bu belə bir vəziyyətdə biz 25 il bundan öncə bu sistemi yaratdıq və hesab edirəm ki, təhsil sahəsində çalışan adamlarımızın böyük bir hissəsinin fədakarlığı sahəsində bu sistem həyata keçirildi. Heç də asan olmadı təbii ki, çünki maddi texniki bazamız yox idi. O zaman Azərbaycanda bir dənə də olsun optik oxuyucu yox idi. Ona görə məcbur olub imtihanın nəticələrini biz aparıb Türkiyədə emal elədik. Azərbaycanda ali məktəbdə işləyən və tələbə qəbulundan milyonlar qazananların çox böyük müqavimətində rastlaşırdıq. Hətta o zaman Milli Təhlükəsizlik Nazirliyi dövlət katibi işləyən Pənah Hüseynə material göndərmişdilər ki, bəzi dairələr Ruhun Əyibə qarşı sui-qəsd hazırlayır. Və onlara elə gəlirdi ki, güya Ruhun Əyib olmasa bu sistem olmazdı. Təbii ki, Azərbaycan dövlətinin iradəsiydi. Ruhun Əyib bu işi fədakarcasına icra elədi. Ruhun Əyib olmasa bir başqası icra eləyəcəkdi. Bəlkə məndən daha yaxşı, bəlkə məndən daha zəif, amma bu iş icra olunacaqdı. Təcrübənin olmamağı, adamlarda, valideynlərdə, abituriyentlərdə psixoloji baxımdan gərginlik. Bunlar hamısı təbii ki, işin gedişinə mane olan cəhətlər idi. Amma buna baxmayaraq, tələbə qəbulu dövlət komissiyasının çox az sayılı
kollektivi xüsusi bir şərait olmadan bu işin öhdəsindən uğurla gəldi və bugünə qədər də bu sistem davam etməkdədir. Türkiyədən dəstək oldu mu bizə bu təcrübənin həyata keçirilməsi? Təbii ki, Türkiyədən dəstək oydu ki, bir həftə ərzində olar öyrənci seçmə və yerləşdirmə mərkəzində bizi bütün prosesin detallarından tanış elədilər. Sonra işin aparılması istiqamətində xüsusi tövsiyələr hazırladılar. İmtahanlar keçirildikdən sonra nəticələrin optik oxuyucular tərəfindən oxunub kompüterlər vasitəsilə emal edilməsi və yerləşdirilməsi işini bütünlüklə boyunlarına götürdülər. Biz sadəcə olaraq prosesin gedişinə nəzarət elədik. İşin texniki tərəfini onlar icra elədi. Düzdür, proqramı biz yazmışdıq kompüterlər üçün. Amma işin texniki tərəfini onlar icra elədilər. Özünüz də bildirdiniz ki, tesis sorunu əleyhinə çıxanlar çox olmuşdu. Bu prosesin həyata keçirilməsi üçün daha başqa hansı risklər göz alındı. Bayaq dedim, məsələn, o zaman bu müasir kompüterlər yox idi. IBM 86 adlanan fərdi kompüterlər var idi. Onu da bütün resulkanı ələk-vələ edib gəzəndən sonra bir 15 kompüter tapa bildik. Ki, abituriyentlərin ərizələrindəki olan məlumatlar kompüterin yaddaşına yığılsın. İndi maşallah, optik oxuyucular var. Ərizəni verirsən, oxuyur, kompüterində yaddaşına köçürür. Və mən o zaman işçilərimizə də demişdim, bunu televiziyada elan da eləmişdim. Bu imtihanların xüsusiyyətlərindən birisi odur ki, imtihanlar eyni saatda, eyni zamanda baş verməlidir. Yoxsa onun gizlilik şərtini qorumaq mümkün olmazdı. Və o zaman bu biz qəbul imtihanlarını müxtəlif məkanlarda keçirdik. Bura yüzlərlə orta məktəb cəlb olundu. Yəni, orta məktəb binalarla istifadə elədik. Bu, çap olunan sualları zamanında o məktəblərə çatdırmaq lazım idi. Bunun üçün taksi şirkətini işə cəlb elədik. Amma təəssüf ki, onlar işlərinin öhdəsindən layiqincə gəlmədilər. Haradasa saat 3-ə bir 10 dəqiqə qalmışdı. Mənə dedilər ki, iki məktəbə sual hələ çatmayıb. Və bütün kollektiv infarkt vəziyyətində idi. Və mən işçilərimizə dedim ki, 10 dəqiqə də gözləyirik. Əgər suallar o iki məktəbə çatmasa, bütün imtihanı ləğv edirik. Bu isə bizə çox böyük zərb olardı. Elçi Bey hakimiyyətində çox böyük zərb olardı. İnam itərdi. Təxminən 3-2 dəqiqə qalmış xəbər gəldi ki, o məktəblərə də sual çatdı. Ondan sonra rahat nəfəs aldıq və imtihanların başlanması barədə qərar verdik. İmtihanlar gecikmiş olsa da başladı və uğurla sona çatdı. Tələbə qəbulunda tez-tez sorunun tətbiq olunmasına 25 il demək olaraq keçir. Hansı yeniliklərə ehtiyac var, hansı dəyişikliklərə ehtiyac var müsbət dəyişikliklərə? Çox yeniliklərə ehtiyac var. Mən bu barədə artıq danışmaqdan yorulmuşam. Birincisi, tez sisteminin tətbiqi tarixinə bu hakimiyyətin münasibəti dəyişməlidir. Bu sistemin tətbiqinin 20 illiyində kitab buraxdılar. O kitabda hətta Əbülfəz İlçi bəyin adı çəkilmir. Deyirlər ki, prezident filan fərmanı verdi. Vurğun Əyyubun ümumiyyətlə adı yoxdur. Bu tarixi saxtakarlığa son qoyulmalıdır. Bir. İkincisi, tələbə qəbulunda bu sərt mərkəzləşdirilmiş üsuldan imtina olunmalıdır. Bu, tələbələrin biliyini qiymətləndirməlidir. Birbaşa işidir Dövlət İmtihan Mərkəzinin. Amma yerləşdirmə məsələsində biraz bu mərkəzləşdirilmiş sərt siyasətdən əl çəkmək lazımdır. Bunlar da niyə əl çəkə bilmirlər? Çünki Azərbaycanda universitetlərin muxtariyyət və müstəqilliyi kağız üzərindədir.
faktiki olaraq universitetlərin müstəqilliyi yoxdur. Əgər bu universitetlərin müstəqilliyi olmuş olsaydı, universitetlərə yüksək bal toplamış tələbələrin yerləşdirilməsində səlahiyyət verilərdi. Onların müstəqilliyi olardı. Bu iki imtihanların formasında dəyişiklik edilməlidir. Biz indi hamımız şikayətlənirik ki, orta məktəb tələbələri kim hansı ixtisasa gedəcəksə yalnız ona uyğun olan fənləri öyrənir. Və bunun üçün də repetitor yanına gedirlər. Çünki orta məktəb öz funksiyasını itirib. Orta məktəb şagirdə bilik verməklə məşğul deyil. Abituriyent hazırlığa getmək üçün məktəb direktorunun cibinə pul qoyur ki, mən dərsə gəlməyim, abituriyent yanına, repetitor yanına gedim. Bunun üçün tələbə qəbulda dövlət komissiyası, o vaxt indiki dövlət imtihan mərkəzi, iki mərhələli imtihana keçməlidir. Bunun üçün orta məktəb buraxılış imtihanlarını keçirmək olar və müəyyən bal həddi qoymaq olar. Ki, məsələn, orta məktəbin məzunu 8 əsas fənn var. 8-dən də imtihan verəcək. Və ora bal həddi qoymaq olar, məsələn. Tutaq ki, 150 baldan aşağı toplayan ali məktəbə sənət verə bilməz. O ancaq orta məktəb bitirməsi haqqında şəhadətnamə alacaq. Bu, abituriyentləri məcbur eləyəcək ki, yalnız 3-4 fənni yox, orta məktəbdə tədris olunan əsas fənlərin hamısını öyrənsinlər. Demirəm, təbii ki, yüksək səviyyədə. Amma məlumatları olsun. İkinci imtihan isə artıq, ikinci imtihan yalnız konkret ixtisaslar üzrə keçirilməlidir. Tutaq ki, tibb universitetinə gedən konkret bu fənlərdən imtihan verib balını toplamalıdır. Onların topladığı bala uyğun da yerləşdirmə getməlidir. Tələbə qəbulu üzrə dövlət komissiyası vaxtı ilə bu sistemdə müəyyən uğurlu dəyişikliklər eləyib. Amma bunlar daha çox texniki tərəfə aiddir. Mahiyyət baxımına aid deyil. Suallara qoyuluşuna, hazırlanmasına diqqəti artırmaq lazımdır. Bu qədər çox 700 bal toplamaq o deməkdir ki, suallar yerində deyil. Burada nəzər olaraq 700 bal toplamaq mümkündür. Yəni, elə bir adam varmı ki, o hər şeyi bütün dərinliyi ilə bilsin? Əgər bu qədər çox 700 bal toplayan varsa, deməli, sualların səviyyəsi aşağıdır. Bu şəkil, bu haqda düşünmək lazımdır. Sualların qoyuluşunda bir mənalılıq, bir doğru cavabın göstərilməsində problemlər yaranıb. Və çox təəssüf ki, müxtəlif ekspertlər bu barədə tənqid edirlər, yazırlar, amma Dövlət İmtihan Mərkəzi bunu etiraf edib düzəltmək əvəzinə müqavimət göstərir. Bu cür kimi qüsurlar var. Bütün bunlarla bərabər deməliyəm ki, Azərbaycan İdarə Etmə İnstitutları içərisində müqayisədə şəffaf işləyəni, rüşvətin bulaşmadığı orqan Dövlət İmtihan Mərkəzidir.